Silsilə uğurluq hadisələri. Onları törədənlər əməllərinin gizli qalacağını düşünürlər. Amma hansı cinayətin üstü bağlı qalıb ki, onların da aqibətini indidən ehtimal etmək elə də çətin deyil. Oğrular Tovuzun Əlimərdanlı kəndinə qənim kəsiriblər. Onlar son bir neçə gündə 20-dən çox həyətdən ev quşları və xırda buynuzlu heyvanları oğurlayıblar. Üçdən sonra mən yıxıldım həyətdən. Sən deyilə, onlar buradan pısa vurmuş. Tüyoğlu, hindişka, olunan sənə heyvan, üzüb səni talan edirlər. Mən baxanda gördüm, dördünün başını üzüb damın içinə yatırlıyıblar. Səsimə bu qonşu gəldi. Qonşu da burada, qonşu dedi ki, mən elə bildim, indi it pişik tutuf gününüzü aparıb. Qonşu dedi, buna bax qan izinə, bax çəpərin başını edəndə ördüm əyəqiz. Kənd sakinləri deyirlər ki, əvvəllər belə halla rastlaşmayıblar. Artıq gecələr təşviş içində yatırlar. Oğruların növbəti hədəfinin kimin həyat olacağı isə bilinmir. Oğurluq başı alıb gedirdim bunun bu kətdə. Belə müsibət olmamış. Gecəd olur, sərvax yatıram, qalxır işdə hərrənirəm, məhlədə hərrənirəm. Nə ayrıyım ki, özgə, mən neyini? Hadisə barədə polisə məlumat verilib.